Hamını salamlayıram, mən Gülyəm, Mehra Sevimli Dad kanalıma xoş gəlmişsiniz. Mən bugün qışa, göyü, göy-göyərtini necə saxladığımı sizlərlə paylaşacağım. Əlbəttə ki, mən qış üçün göyü, yəni qurutmuram, təbii şəkildə saxlayıram və istəyirəm ki, sizinlə paylaşım. Əgər maraqlıdırsa, buyurun, izləyin. Deməli, göyləri, elə bil ki, çürük yerlərini seçirik, təmizləyirik və axar suyun altında yaxşı-yaxşı yuyuruq. Göyləri yuduqdan sonra hava dəyən yerə, məsəl üçün mən aynanın qabağına həmişə sərirəm, belə bir dəsmal sərirsiniz və yuduğumuz göyləri burada kişnişdir. Beləliklə, bu qaydada yəni səririk dəsmalın üzərinə suyunu sızsın. Beləcə. Kakras buradan hava gəldikcə, külək gəldikcə göylər tez quruyacaq. Çünki olmaz, sulu qalanda yaxşı deyil, soyuducuda dona bilərlər. Gördüyünüz kimi mən bugün reyhandan, çüyüddən və kişnişdən qış üçün saxlayacağım. Bu qaydada gözləyirik ki, göylər tam qurusun və heç biri sulu qalmasın. Beləliklə, bir qədər keçdi. Artıq mənim göylərim qurudu. Mən reyhanı, çubuqlarını, yəni qatmıram. Onları ayırdım bir-birindən. İndi isə mən bu reyhanı doğrayacağım. Yəni, bu qaydada bütün göyləri doğrayıram. Həmçinin xırda-xırda doğrayıram. İstəsəniz, başlığını kəsib, yəni, qatmaya bilərsiniz. Artıq göylərin də hamısını xırda-xırda doğradım. Beləliklə, bu kişmişdir, bu reyhan, bu da çüyüdür. Və göylərin tam əminliklə quru olduqlarından əmin olmalıyıq. Çünki sulu qalmamalıdır, tam quru olmalıdır. Və belə bir pişavoy paket bizə lazım olacaq. Hərəsini ayrı-ayrı bu paketin içinə dolduracaq. Budur artıq mən bütün göyləri ayrı-ayrılıqda nəzik bir paketə doldurdum. Altını da belə etdim. Və bunları qoyacağım soyuducunun buzlu gözündə saxlayacağım bir kənarda ki, əl-ayağa dolaşmasın. Qışda da ki, götürəcəyim və belə sveji, yəni təbii göy olaraq yəni, yeməklərdə və yaxud da salatlarda ürəyimiz istəyən bir şeydə istifadə edə bilərik. Yəni, çox adam elələr var, quru saxlayır, amma mən həmişə belə təbii göylərdən istifadə edirəm və üstünlük verirəm, xoşlayıram. Onun üçün də təbii qışa saxlayıram. Bu qədər əziz izləyicilər, izlədiyiniz üçün təşəkkür, vaxtınızı ayırdığınız üçün minnətdaram. Aşağıda öz fikirlərinizi mənə yaza bilərsiniz. Siz necə saxlayırsınız qışa, göyləri, necə edirsiniz? Böyük məmnuniyyətlə mənim üçün də yenilik olar, bəlkə bilmədiyim şeylər də var. Sağ olun əzizlərim, salamat qalın, hələlik.